Info Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı və videolarımızı bəyənib yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. İravan qarışarkən Başnazir Nikol Paşinyan Xarici İşlər Naziri Ararat Mirzoyanı Vaşinqtona göndərib. Paşinyana da aydındır ki, İravandakı radikalların hərəkətə keçməsinin təşkilində Moskvanın əli var. Bu barədə Şirqaza Atlas Araşdırmalar Mərkəzi rəhbəri politoloq İlxan Şahinoğlu bildirib. O qeyd edib ki, İravanda qışqırıb bağıranlar Rusiyanın əlaltılarıdır. Vaşinqton Moskvanın Paşinyanı devirmək planına mane olmaq istəyir. Ancaq bunun üçün Paşinyan Amerika Birləşmiş Ştatlarına yaxınlıq nümayiş etdirməlidir. Bu isə Kremli Paşinyana qarşı daha çox aqressivləşdirəcək. Ararat Mirzoyan ABŞ dövlət katibi Antony Blinkenlə və digər Amerikalı rəsmilərlə görüşlərdə Azərbaycandan şikayət edib. Əsirlərdən danışıb, bu mətbuat üçün yayımlanan məlumatdır. İnanmıram ki, bu mövzu Vaşinqtonu narahat edir. ABŞ rəsmləri ilə bağlı qapılar arxasında söhbətdə böyük ehtimal Mirzoyana Rusiya ilə bağlı suallar ünvanlayıblar. Moskva sizdən nə istəyir? Kremlin sizi niyə hədələyir? Və s. Mirzoyan 4 gün Vaşinqtonda olacaq və bu sualları müxtəlif görüşlərdə eşidəcək. Böyük ehtimalla Ararat Mirzoyan okeanın o tayından geri döndükdən sonra yenidən Moskvaya sorğuya çağırılacaq. Ehtiyatda olan polkovnik leytenant Elxan Şıxəliyevin yeni sabahaza müsahibəsi. Ukraynanın iddiasına görə Rusiya ordusunun baş qərargah rəisi Valeri Gerasimov İzim istiqamətində gedən döyüşlərdə yaralanıb. Hətta iddia edilir ki, Gerasimov öldürülüb. Sizcə bu iddialarda gerçəklik payı nə qədərdir? Gerasimov İzim istiqamətində cəmləşmiş qruplaşmaların fəaliyyətini təftiş etmək, eləcə də əməliyyatlara yetdəcə müdaxilə etmək üçün 2-ci ordunun qərargahına baş çəkib. Həmin qərargah Ukrayna ilə silahlı qüvvələrinin raket atəşinə tutulub. Bu zərbələr nəticəsində 20-yə yaxın yüksək rütbəli zabit öldürülüb və yaralanıb. Sözsüz Gerasimov kimi bir ordu generalı öldürülmüş olsaydı, əlbəttə onun dəfn mərasimi keçirlər və bunu gizlətmək qeyri-mümkün olardı. Odur ki, düşünürəm, baş qərargah rəisinin öldürülməsi sadəcə ehtimaldır. Həmçinin qərargaha indirilən zərbələr nəticəsində onun yaralanması qeyri-mümkün idi. Bəlkə də yaralanıb və bir müddət müalicəyə ehtiyac olacaq. Sizcə Rusiyanın zabit heyəti bu müharibədə nə dərəcədə peşəkar oldu? Onlar bu böyük sınaqdan üzvağa çıxa bildimi? Əslində belə əməliyyatları öncə xatirələrdə general planlaşdırır. O xəritələrdə gündəlik, həftəlik və aylıq hədəflər qarşıya qoyulur. Xəritəni Ali Baş Komandan təsdiqlədikdən sonra müharibə başlayır. Təbii ki, Rusiya ordusunun baş qərargahı ilə Müdafiə Nazirliyi bu əməliyyatları 3 günlük planlaşdırmışdı. Bu, səviyyə göstəricisidir. Çünki 96 saatda planlaşdırılmış bir əməliyyat 68-ci günə qədər çatarak can çəkişirsə, bunun təqsiri generalitetin üzərinə düşür. Digər bir məsələ budur ki, İkinci Dünya müharibəsindən sonra Rusiya heç bir yeni təcrübə qazanmayıb. Yalnız İkinci Qarabağ müharibəsi modeli var və ən yaxın müharibə olaraq Qarabağ savaşının təhlil edə bilərdilər. Yəni, yeni bir doktrina yoxdur. SSR dönəmində hansı taktika ilə döyüşmüşdülərsə, eynisini təkrarlayırlar. 21-ci əsrin müharibə doktrinası ortadadır. Bu da taktik olaraq puallar və xüsus təyinatların koordinasiya ilə aparılan asimetri müharibədir. Rusiya düşünürdü ki, savaş simetrik olacaq. Amma Ukrayna belə etmədi. Onlar vurqaç taktikası, eləcə də xüsus təyinatlar və puallardan çox effektli şəkildə yararlanırlar. Ukrayna dünyanın 20-ci, Rusiya isə 2-ci ordusuna sahibdir. Bu, mənfi güc nisbətində Ukraynanın etdikləri göz qabağındadır. Ukrayna hazırda qərbdən çoxlu silah gətirilir. Bu silahlar əməliyyatlar teatrını Rusiya ərazisinə keçə bilərmi? ABŞ Lend-Liz paktını qəbul etdi. Konqres ABŞ prezidentinə Ukraynaya kömək yönündə sərhədsiz imkanlar verdi. ABŞ-ın modern silahları
Polşadan Ukraynaya keçmək üzrədir. Hətta bir hissəsi artıq döyüş meydanındadır. Bu güc balansına NATO'nda qatsaq artıq əməliyyat teatrında hesablar dəyişmiş olur. Yəni Ukrayna hər gün gücünə güc qatacaq, Rusiyanın isə gücü azalacaq. Məsələ təkcə modern hərbi texnikanın Ukraynaya idxalı ilə bitməyəcək. Eləcə də bu texnikanın idarə edənlər Ukraynaya gələcəklər. Növbəti mərhələdə Ukrayna ruslara qarşı müharibəni axıra qədər aparmaq qərarı verəcək. Bu da rusların nəzarətə götürülmüş əraziləri itirməsi deməkdir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ukraynadakı hərbi əməliyyatların 9 may tarixinə dək tamamlanacağı ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Xarici Siyasət İdarəsinin rəhbəri bu barədə İtalyan mətbuatına danışıb. Əskərlərimiz hərəkətlərinin qələbə günü daxil olmaqla hər hansı bir tarixə görə süni şəkildə planlaşdırmayacaqlar. Biz 9 maydakı qələbə bayramını hər zaman kimi böyük bir ciddiyyətlə qeyd etməliyik. Bizim üçün vacib olan mülki və hərbi riskləri minimuma endirməkdir deyə o qeyd edib. Rusiya işğalçıları Donetsk və Luqansk vilayətlərinin ərazisinə tam nəzarəti ələ keçirmək və Krımla quru dəhlizi əldə etmək üçün şərqdə hücum əməliyyatları həyata keçirir. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Düşmən Ukraynaya qarşı geniş miqyaslı silahlı təcavüzü davam etdirir və Donetsk və Luqansk vilayətlərinin ərazisinə tam nəzarəti bərqərar etmək və müvəqqəti işğal olunmuş Kımla quru dəhlizi əldə etmək məqsədi ilə şərqi əməliyyat zonasında hücum əməliyyatları aparır. İşğalçıların ən böyük fəallığı Slobojansk və Donetsk istiqamətlərində müşahidə olunur. Zaporojye, Kryvyi Rog və Nikolayev istiqamətlərində düşmən qoşunlarını yenidən qruplaşdırır, artilleriya və hava hücumundan müdafiə bölmələrini gücləndirir. O, bu istiqamətlərdə qoşun qruplaşmasının maddi texniki təchizatı sistemini yaratmağa çalışır deyə məlumatda qeyd olunub. Ukraynanın şərqindəki vəziyyətlə bağlı atılacaq addımlar barədə əsas qərarlar Türkiyədə qəbul ediləcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Bu qərarlar İstanbul və ya Ankarada qəbul edilə bilər deyə Ərdoğan bildirib. Onun sözlərinə görə şənbə günü onun mətbuat katibi İbrahim Kalın və Türkiyə Xarici İşlər Nazirinin müavini Sedat Önal birlikdə Kiyevə gedib. Orada Ukrayna Prezidenti Vladimir Zelenski və başqaları ilə görüşüblər. Oradan bir sıra istəklər aldıq və yəqin ki, bu hətta cənab Putinlə danışıqlarımız olacaq. Həmçinin İbrahim Kalın Uşakovla görüşərək bu prosesi sürətləndirəcəyinə ümid edirəm. Məni maraqlandıran odur ki, biz təxliyəni necə sürətləndirə bilərik? Məsələni Mariupolda bu məsələnin həllini necə tapa bilərik və biz bunu etməyə çalışacağıq deyə Türkiyə Prezidenti bildirib. Rəcəb Tayyib Ərdoğan əlavə edib ki, Türkiyə, Rusiya və Ukrayna liderlərinin İstanbul və ya Ankarada görüşünün təşkili üçün səylər göstərir. Azərbaycan və Ermənistan sərhədinin delimitasiyası üzrə birgə komissiyanın formalaşmasının gündəmdə olduğu vaxt Prezident İlham Əliyev elan etdi ki, biz bütün xəritələrdən istifadə edəcəyik. 1918-ci ildən və hətta ondan əvvəlki dövrün xəritələrindən başlayaraq Sovet İttifaqının dağıldığı dövrə qədərki xəritələrə qədər. Bunu Şirqaz açıqlamasında siyasi şərhçi Asif Nərmanlı deyib. Ekspert bildirib ki, ölkə rəhbəri bu məsələnin bizim birgə işçi qruplarımızın danışıqlarının tərkib hissəsi olacağını deyib. Əvvəllər qeyd olunduğu kimi, sərhədin delimitasiyası Rusiyadakı xəritələr əsasında aparılacaq. Bu xəritələr SSR-nin yaranmasından, yəni 1922-ci ildən başlayır. Lakin dövlət başçısı İlham Əliyevin 1918-ci ildən, hətta ondan əvvəlki dövrün xəritələrini əsas götürməsi iki məqamı önə çıxarır. Birincisi, hədəf manevrdir. Bakı danışıqlarda Zəngəzuru, İrəvanı da masaya gətirməklə hədəfi böyüdür.
bu istəyini almağa hesablanmış gediş ola bilər. İkincisi və ən əsası 1929-cu ilə qədər verilən ərazilərin alınmasıdır. Prezidentin də dediyi kimi, Zəngəzur Ermənistana veriləndə hazırda mövcud olduğu 42 kilometrlik sahədən də daha ensiz idi. Sonradan ermənilər bu ərazini 42 kilometrə qədər genişləndirdilər. SSR yarandıqdan sonra, xüsusilə 1926-29-cu illərdə Naxçıvanın 9 kəndinin və Kilit kəndinin torpaq sahələrinin bir hissəsi Ermənistana pay kimi verildi. O cümlədən 1929-cu ilə qədər Zəngilan rayonunun tərkibində olan Nüvədi kəndi. Ümumilikdə Mehri də bu ad altında ermənilərə hədiyə olundu. Prezident İlham Əliyev də bilir ki, masadakı xəritələr SSR-nin yaranmasından sonraki dövrü əhatə edəcək. Lakin məhz 1918-ci ilin xəritəsini gündəmə gətirməklə Zəngəzurun Ermənistana verildiyi və sonrakı dövrdə genişləndirilməsinin müqayisəsini önə sürməyə planlaşdırır. Bu, 1926-29-cu illərdə Ermənistana pay edilən ərazilərin geri qaytarılmasını hesablanıb.